Sabahınız xeyir olsun, əziz tamaşaçılarımız, əziz Lider televiziyasının izləyiciləri. Hər həftənin bazar günü olduğu kimi bu həftənin də, bu istirahət günündə, bu istirahət səhərində yazın gəlməsinə baxmayaraq çox küləkdi, hava çox soyuqdu. Keçin həftənin də bazar günü belə idi. Nəysə elə bil ki, Sadiq, bizim bəxtimizdən də belə soyuq olur. Amma buna baxmayaraq bizim qonaqlarımız hər həftənin bazar günü olduğu kimi bu həftənin bazar günündə tam vaxtında, zamanında studiyamızdadılar. Mən istəyirəm onları bir-bir sizlərə təqdim edeyim. Çox gözəl qonaqlarımız var. Bizim Respublikamızın xalq artisti, mənim müəllimim olan, hər zaman mən bunu qeyd eləmişəm, efir vasitəsilə demişəm, Samir Cəfərova dəvət edirik bizim gözəl saçlarım bəllərin bizi kaldı, bizi kaldı. Gözlerimde gözlerim eksik aldı, eksik aldı. Senden bana iki gözüm bir solmuş resmin kaldı. Çabuk gittin hiç bilmedim. Eşk olsun. Eşk olsun ve
Sadiq Məmmədov və onun rəhbərliyi elədi. Bu gözəl musiqiçilər bizim dostlarımız da bizimlə bahəm sizləri bu bir saat yarımın ərzində xoş könül, xoş ovqat bəxş eləməyə çalışacaq. İkinci qonağım mənim çox sevdiyim bacılardan biri. Bir neçə həftə bundan qabaq o birisi bacı bizim studiyamızın qonağı idi, mənim qonağım idi. Mənim çox sevdiyim Respublikamızın əməkdarısı Gülyana xanım. Mən sənə neyləmişəm, mən sənə neyləmişəm, ay bəri bax. Baxdılar bəri. Buyursun Gülyana xanım, xoş gəlmişsiniz. Xoş gəldik. Sabahınız xeyir olsun. Salamlayıram bütün tamaşaçılarımızı, sizləri, hər kəsi, əməkdaşlarınızı. Hər nə deyək ki, günümüz uğurlu, şən əhval ruhiyyə ilə keçsin inşallah. Və Gülyana xanımla gözəl bir ifa ilə davam edirik. Sözünə çox inandım, eşqinin oduna yandım. Hər sözünə çox inandım, eşqinin oduna yandım. Səni necə həmdəm sandım, səni necə həmdəm sandım. Ayrılmağı bacarmıram, ayrılmağı bacarmıram, ayrılmağı bacarmıram, ayrılmağı bacarmıram. Yalvarmağı bacarmıram, ayrılmağı bacarmıram.
Təşəkkür edirik Gülyana xanım. Belə gözəl ifaya görə Sadiq Məmmədova da biz təşəkkürümüzü bildiririk. Hərdən belə olur da Sadiq də coşur daşır. Başlayır gözəl-gözəl mahnılar ifa eləməyə. Xoş gəlmişsiniz, necəsiz? Xoş gördük, biz yaxşıyıq. Yaxşı olun. Əslində belə küləkli havanın olmağı yaxşıdır. Hamı evində oturub bizə baxır. Düşüm, yəni bayırda deyil. Bəli. Hamını salamlayırıq. Bəli. Yo, oyanırlar Gülyana xanım. Biz yatağa biz sənət adamları çox yatırıq. Ona görə bizə elə gəlir. Yəni işə gedənlər var, nə bilim, uşağa görə bizdə sabah-sabah aləm dəyər bir-birinə. Saat 7-dən hamı oyaqdır. Samir müəllim, necəsiz? Sağ olun. Çox sağ olun. Sözün düzünə qalanda çoxdandır mən Samir müəllimi görmürdüm. Yəni təhsil alan vaxtları gedib gəlirdim. Biraz sonra başım qarışdı, özüm də biraz tənbəlliyim tutub heç getmirəm. İstəyirəm hələ bayram ərəfəsindəyidə, baxmayaraq ki, aprel ayına keçmişik, amma indi mən sizləri Gülyana xanımı bayram həftəsində dəvət eləmək istəyirdim, amma Hülyas xanım gəldi, Gülyana xanımı gətirə bilmədi. Bu iki bacını biz bir araya gətirə bilmədik. Olmasın, bu olsun. Yo, Gülyas xanım oldu bizdə qonaq, sadəcə olaraq Gülyana xanım onda harasa gedirdi. Çıxaq, ayrı-ayrı çıxıq da, indi arada bir. Mən tamaşaçılarımıza söz vermişdim ki, Gülyana xanım da bizim studiyamızın qonağı olacaq üzümüzə gələn həftələrdə. Gülyana xanım, necə keçirdiniz bayramı? Bayramı qəşəyi ilə orada-burada, evdən başqa hər yerdə, rayonlarımızda, Bakımızın özündə, elə şəhərimizin rayonlarında, Binəqədi rayonunda tədbirlərdə olduq, Tovuz rayonunda çox möhtəşəm, yüksək səviyyədə bir bayram tədbirinə qatıldıq. Mən hətta deyim ki, çox rayonlarda oldum, Ucarda və digər rayonlarımızda. Hamısı gözəl idi, hamısı yüksək səviyyədə idi, amma Tovuzda məxsus olaraq belə qeyri-adi bir şeylə qarşılaşdım ki, bütün şəhərdə yəqin başçının göstərişi ilə hər şey təşkil olunmuşdu insanların istirahəti üçün. Yemək, içmək, samavarlar qaynayırdı, inanın, saz ifaçıları, qara zurnaçılar, hətta biz konsertdən sonra qatıldıq onlara o tədbirdə. Oturduq, elə o cəmatın arasında bizə təhlif olundu, bəlkə bağlı yerdə sizi qonaq eləyək. Yox, biz elə millətin arasında istəyirik, belə xoş, yəni o bayramı yaşaya bilək. Yəni mənə çox ləzzət elədi, hətta Binəqədi rayonunda, Ucarda, hamısında, olduğumuz rayonlarında bir-bir adını çəkməyim, amma hər halda bütün Azərbaycanımızdan o bayram əhval ruhiyyəsinin gözəlliyini duya bildik. Samir müəllim. Biz də elə efirlərdə, mən Rusiyanın şəhərlərində olduq, əsasən də Domodedovda. Yəni, orada bizim böyük iş adamımız Əlzaman müəllim böyük Noruz tədbiri təşkil eləmişdi. Hətta bir neçə ölkələrin səfirləri də oradaydı, səfirlərin mavinləri də oradaydı. Azərbaycanda xas bir Noruz bayramı təşkil olunmuşdu. Rusiyanın ulduzları ilə Azərbaycan ifaçıları orada çıxış eləyirdi. Yəni, möhtəşəm tədbirlər keçirmişdi. Əlzaman müəllimi buradan salamlayırıq. Sağ olsun, belə tədbirlər çox eləsin. Çünki Azərbaycan mədəniyyətinin və mətbəxinin təbliğatıdır bu. Çox gözəldir. Gülyana xanım, oxuduğunuz mahnı kimə məxsus idi? Oxuduğum mahnı xanım İsmail qızının mahnısı idi. Çoxdandan mənə təklif elədi. Çox mahnılar məxmuşam. Çox qəribədir ki, mən qulaq asıram. Bu bütün ladlarda biz deyə bilərik, məsələn, bu Şur ladıdır, Çəhərcəh ladıdır. İmini bu mani əhval ruhiyyəsi mənə verdi. Bu mani üstündə çox təsadüf hallarda mahnılar yazılır. Bir Humayun üstündə Şuşlar, bir də bu mani ladı mənə dəyirdi. Çox maraqlı bir şeydir. Sözləri kimin idi? Sözləri səhv eləmirəmsə Kəmal Abiyevanın. Çox xoşuma gəldi. Mən özüm söz yazdığıma görə hara gedirəmsə bütün müğənnilərini ifa elədiyi sözlər məni cəlb eləyir. Mahnı təbii ki, musiqi çox gözəl idi. İsmail qızı özü demişək, qəlbə yatımlı musiqi, milli janrda, düzdə estrada musiqilərimdə var onun yazdıqları. Çoxdan da oxumurdum bu mahnını, ona görə bir səsləndirdim ki, yəni arzulanır, tamaşaçı istəyir bunları bizdən. Bəli, çox gözəl mahnı idi bizdə xanım İsmail qızını. Salamlayırıq və bizim təşəkkürlərimiz var, reklamlara ayrılacaq, ona görə bizim təşəkkürlərimiz var. Bu bayram ərəfəsində, bilirsiniz də, adam qatır aləmi bir-birinə aş yiyirsən, nə bilim, şəkər bura yiyirsən, nə bilim, başqa-başqa təamları qarışdırsan bir-birinə, ona görə də heç narahat olmuyor. Yağlı yeməklər, şiniyyatlar, mədə bağırsaqda köp, diskomfort, ötdə durğunluq yaradır, buna görə də heç narahat olmuyor. Ömür klinikasında həm mədə bağırsaq problemlərini, həm də digər problemlərini həkimlərin köməyi ilə aradan qaldıracaq. Hidrokolon, yəni bağırsaqların ozanlaşdırılmış su ilə yuyulması, belə problemlərdə ən unikal müalicə metodudur, həm dərmansız, həm də ağrısız. Bağırsaqlarınız da illərlə toplanıb qalmış zərərli maddələrdən təmizlənəcəksiniz, özünüzü çox gümrah, sağlam hiss edəcəksiniz.
İnsan orqanizmində maddələrin mübadiləsinin pozulması da piylənməyə səbəb olur. Piylənmə isə ürək, qan, damar, qaraciyər, şəkər xəstəliklərini yaradır. Piylənmə hətta sonsuzluğa da səbəb ola bilər. Artıq çəki isə bizdə kompleksdir də. Xüsusilə yaz aylarında istədiyimiz paltarları geyinə bilmirik, əziyyət çəkirik. Klinikada isə gözəl ömür klinikasında isə çox müasir aparatlar və təbii müalicə metodlarının köməyi ilə artıq çəkidən və onun yaratdığı fəsadlardan azad ola bilərsiniz. Tibb üzrə fəlsəfə doktoru Gülnarə Sultanqızının rəhbərliyi etdiyi bu gözəl ömür klinikasına öz təşəkkürümüzü bildiririk. İkinci təşəkkürüm Sanim mağazalarındadır. Tək şəxsiyyət vəsiqəsidir. Götürürsən, harda qeydiyyatda, rayon, şəhər fərqi yoxdur. Yaxınlaşırsan Sanim mağazasına, məişət və texnika avadanlıqların çox sərfəli, faizsiz kreditin təşkil edirlər və reklamlara ayrılırıq. Gəlili dərəsi sarı, gəlili dərəsi sarı, Vüsalələ səhər çağı, Vüsalələ səhər çağı, Vüsalələ səhər çağı, Vüsalələ səhər çağı. Sevmərəm mən öz gülümdən, gözəlimdən özgəni. Mən qəlbimi hər gözələ vermərəm inan. Mən hər gülü, hər kişəyi dərmərəm inan. Aman olma məndən ayrı, ya. Sən Azərbaycanım, yurdum yuvam məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım. El bilir ki tükənməyən sərvətin vardır, sinən üstü ağ bambıqlı gen tarlalardır, burunların göy xəzərlə qatar qatardır. Məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım.
sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım, yurdum yuvan məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım. Məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım. Ay yurdum yuva məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım. Eşq olsun, təşəkkür edirik Samir müəllimə belə gözəl bir əsəri. Heyranam səsinə, sənətinə, valla həm insanlığı da. Bu əsərləri yaşadaq, yəni çox bu gözəl. Keçən əsr 70-ci illərində yazılıbdır. Və bu əsərlər yaşanmalıdır, necə klasik əsərlərimiz kimi, Koroğlu kimi, Sevil operası kimi, romanslar kimi bu əsər də yaşanmalıdır və çalışırıq ki, Böyük Rəşidin, Böyük Bülbülün qoyduğu yolu davam edək, sonra özümüzdən sonraki nəsillərə də buraxaq, bu bizim borcumuz, yəni bunu eləməliyik. Mən bilirəm, biz bilirik ki, tamaşaçılarımızdan da yəqin ki, bilənlər var ki, Samir müəllim vokalla yanaşı, Muğamı da çox gözəl ifa edir. Çox gözəl ifa edir. Muğam təhsili varmı Samir müəllim? Əvvəllər oxumuşam, bəli, Sabir Abdullayev oxumuşam. Sonra bir neçə Muğamı Qəzənfər müəllimdə oxumuşam. Yəni, əsasən də avallardan, yəni... Yaqub Əmidən, Alim Qasımovdan, Ağaxan Abdullayevdən, yəni bu muğamın kökünü bilən insanlardan çox dinləmişəm. Yəni bizdə, bizim kənddə bu günə qədər də o vallar qalır evdə. Məsələn, o vallara çox qulaq asırdım. 88-ci zapisləri idi. Ümumiyyətlə, Samir müəllim, dinləməklə doğrudan da çox şey öyrənmək olur. Mən bəzən olur ki, indi yol gedəndə birdən yəni, ifaçılara qulaq asıram da, dinləyirəm və sonra birdən görürəm ki, özümdən asılı olmayaraq, orada hansısa bir, nəsə bir xal varsa, sonra görürəm ki, mən onunla özüm-özümə fikirəşəm ki, mən bunu hardan öyrəndim. Birdən yadımdan çünki dinlədikcə, insanın sanki beyninə o həkk olur, yazılır. Bilirsiniz, belə bir şey var. Ağıllı adamı dinlədikcə ağıllı olursan, dəli adamı dinlədikcə dəli olursan. Yəni, mən bütün o başlayan musiqi sənəti çox ağır və çətin sənətdir. Hamı elə bilir, asandır. Xeyr, ən çətin sənət musiqi sənətidir. Bəli. Çünki onun səhnə arxası həyəcanlı şey var. Səhnəyə çıxır alda, canlı yapıq həyəcanlı. O həyəcan elə bizi bitər edir. O nəyə desən deyər, hamı elə bilir, asan bir şeydir. Yox, ona görə də yaxşı şeylərə qulaq asınlar. Onsuz müasir dövr tam başqa bir nüanslar, başqa musiqilər tələb eləyir. Çox pilləli musiqilərimiz yaranıbdır. Əvvəllər deyək ki, Üzeyir bəyin qoyduğu bir klassik yönümlü, sonra Qara Qarayevin və yaxud da Fikrət əmi qoyduğu bir yollar var idi. Xalq musiqisində deyək Xan əmi, Seyid əmi, Cabbarın qoyduğu bir bəlli bir muğam yolu var idi. İndi biraz bu yollar şahələnibdir. Yəni çoxalıbdır. Bir balaca İran musiqisi var deyək, bir balaca Türk boğazları var, biraz Yevra. Yəni 9 iqlimimiz olduğu kimi də musiqimiz də çox rəngarənglidir. Olsun onlar olsun. Da, və bünövrə çox yaxşı musiqilərlə dinlənməlisən ki, bax bu Azərbaycan musiqisidir. Həmişə deyirlər, Tarkan niyə dünyanıdır? Tarkan dünyanı ona görə maraqlandırdı ki, o sanat muziyini estradaya gətirdi və fərdli yarandı. Və bu incisənət aləmi də belədir. Yəni, Alim Qasımov niyə dünyada tanındı muğamçı kimi? Deyə əvvəllər Fars, Azərbaycan muğamı ya eseri musiqisi kimi və folklor janrda İran musiqisi kimi təbliğ olunurdu. Və Alim Qasımov onu sübut elədi ki, bizim muğam onlardan çox fərqlidir və dünyaya tanıtdı. Fərdilik həmişə orijinallıq gətirir. Ümumiyyətlə, muğam bir dəryadır. Bütün, biz əvvəllər rastlaşanda, hansısa tədbirdə mənim yadımdadır ki, Samir o qədər gözəl muğam ifaçısı kimi. Bəlkə handa bir muğam ifaçısından gözəl muğamlar ifa edir. Mən bunu şahidiyəm. Sonra biz gördük ki, artıq öz yolunu vokal sənəti ilə
Amma uduzmadı. Burada da öz sənətkarlığını göstərdi, sənətkarlığını. Eşq olsun. Mən ümumiyyətlə muğam elə bir şeydir ki, muğamı ifa eləyə bilən bütün dünya musiqilərini mən belə düşünürəm ki, tez mənimsəyə bilir, tez qavraya bilir. Ümumiyyətlə bizim millətdə belə bir xüsusiyyət var ki, nəinki musiqidə başqa xalqların musiqisini tez mənimsəyə bilirik. Hətta dilimiz o qədər gözəldir ki, bizim hər bir körpəmiz tez hansısa bir dili öyrənə bilir. Digər ölkələrin nisbətən insanlarına. Ona görə biz xoşbəxt millətik. Allah bunu bizə nəsib eləyibdirsə. Şivə kimi türk şivəsi ilə eyni millətik. Amma onlar bizim musiqiləri, sözlərimizi deyə bilmir. Amma biz onları necə kopirov eləyirik, necə göstəririk. Danışadır. Bir türkü görəndə o saat onu o dildə onunla danışmağa çalışır, türk ləhcəsi ilə. Hansı ki, o da istəsə bizim kimi danışa bilərdi Azərbaycana gələndə. Niyə biz o cürdür? Amma biz çalışırıq ki, hər dili öyrənək. Bu da bizim. Amma o gözəldir. Neçə illər Rusiyada yaşadım. Təhsil aldım Ulu Öndərin səhər nəticəsində və hətta onların rus dilində baxanda Allah rəhmət eləsin, Ulu Öndərimiz kimi rus dilində danışan mən orada rus görmədim. Nə qədər səlis və akademik danışırdı. Yəni bizim millətdə bu qabiliyyət çox böyükdür. Bəli. Amma Samir müəllim orada ifa eləyərkən, baxmayaraq ki, Gülyana xanım da muğam ifaçısıdır, Gülyana xanım burada elə gözəl Samir müəllimlə bahəm müşayiət gözəl bir ifa səsləndirdi ki, indi inşallah irəliyən dəqiqələrimizdə yəqin ki, imkanlaşdırıb. Yəni, Gülyana xanımda da çox şeylər var. Sizin ikinizdən gözəl bir duyur. Niyə sandıqda saxlayır o qədər? İnşallah çıxacaq. Ha, vaxt çıxacaq. Yavaş-yavaşda. Yox, çox gözəldir. Samir müəllim, siz, misal üçün mən bir müğənni kimi, bir xanəndə kimi gəldim sizdən dərs aldım. İstəyirəm qısaca olaraq reklamlara ayrılmalıyıq. Mən biləm ki, bizim bu tanınmış müğənnilərimizdən də sizə müraciət edən var mı? Onları deməyəcəm. Əməklər və xalq artistləri də var. Sadəcə olaraq, təbii. Yəni, səs tipi elə bir şeydir ki, bu müntəzəm texnikaya bağlamaq lazımdır. Hər hansı bir 35-40 yaşına qədər haradasa Allah verən təbiətdən oxumaq olur. Amma 40 yaşından sonra 40-a qədər texnikanı səsə calaya bilməsən, sonra da problemlər yaranır. Bəli. Təşəkkürlərimizi bildiririk. Sağlam olmaq lazımdır. Sağlamlığımızın qeydinə qalmalıyıq mütləq. Buna görə də ömür klinikasına müraciət edin. İndi özünüz bilirsiniz ki, əziz tamaşaçılarımız yaz ayıdır. Yaz ayında isə müəyyən orqanizmdə fəsil dəyişəndə problemlər əmələ gəlir. Qan təzyiqi olan insanların nəzərinə çatdırıram ki, özünüzü narahat hiss eləyirsiniz, yorğun hiss eləyirsiniz, yuxu pozulur, dərmanlar da bu təzyiqi bir də görsən ki, normallaşdıra bilmir. Bunun üçün isə yeganə tibbi müalicə metodu zəli terapiyasıdır. Zəli insanın bədənindəki çirkli qanı sorur və bu zaman qan təzyiqi qaydaya düşür. Digər tərəfdən zəlinin qan soran vaxtı ifraz etdiyi maddələr insan orqanizmi üçün çox xeyirlidir. İldə 2 dəfə 5-6 kurs zəli müalicəsi götürsəniz, heç vaxt qan təzyiqinizdən şikayətlənməzsiniz. Ömür klinikasında öz təşəkkürümüzü bildirik, digər təşəkkürümüz isə Sanni-dir. Sanni mağazasında təkcə şəxsiyyət vəsiqəsi ilə rayon və şəhər qeydiyyatında olan bütün tamaşaçılarımız buyurub yaxınlaşa bilərsiniz. İlkin ödənişsiz çox gözəl kredit şərtləri təklif edirlər. Məişət və texniki avadanlıqların satışı ilə, krediti ilə məşğuldur bu gözəl Sanni mağazası. Təşəkkürümüz. Thank you.
çəkib bulud yorğanın, yorğanın. Getdi yuxuya ayda, ayda. Laylasın laylama quşdu bulaqda. Laylasın laylama quşdu çayda. Qoyub gül nəfəsli, gül balış gülə batıb. Saçların da güldadır, yad, ətirli gülüm, yad. Balaca bülbülüm, yad, yad. Yad, ətirli. Çox təşəkkürümüzü bildiririk Gülyana xanım. Bu gözəl mahnının sözləri İlyas Tapdıq gözəl şairimizindir. Buradan salamlayırıq İlyas müəllimi də. Və musiqisi Saadət xanım Fərzəliyeva, Rasim müəllim Fərzəliyevalar. Yəni, hər ikisinə təşəkkür edirik, sağ olsunlar. Mahnını onlar tərəfdən təklif almışam. Hər halda balaca körpələrimizə şirin yuxular arzulayaraq yaradıb bu mahnını. Çox təşəkkür edirəm, çox gözəl bir mahnı idi. Sağ olsunlar. Amma Gülyana xanımın ifasına baxmayın, əziz tamaşaçılarımız. Yatmaq olmaz indi. Mütləq Lider televiziyasında səhər çağını izləməyə davam eləyin. Çünki irəliyən... Körpələr yatsın da, böyüklər dursun. Körpələr bizdən tez dururlar. İrəliyən dəqiqələrimizdə Samir Cəfər və Gülyana Məmmədovadan gözəl bir duet olacaq. Bu arada Gülyana xanım, keçən dəfə Gülyə salma deyirəm, deyir, ay nə gözəl, ondan birini bizə də versinlər. Gözəl bir cihazdır, Rumba aerobotu. Rumba deməli, Rumbanı... Qoyursan evi bir kürcünə, gedirsən işə. Gəlib görürsən ki, bütün evi tərtəmiz təmizləyib. Həm də tozları solur, həm də Gülyaz xanım dedi ki, mənim allergiyam olur yaz aylarında. Bu tozlar havaya qalxmır və allergiyası olan evdə əgər körpələr varsa, böyüklər varsa, onlara da bu çox gözəl təsir bağışlayır. Həm də əl çatmayan yerlərə, bəzi yerlər olur ki, evdə orada daim nə olur, çox gözəl torpaq olur. Orada keçir və gözəl-gözəl təmizləyir. Təşəkkürümüzü bildiririk Rumba Aerobota. Rumba evinizi hər gün süpürür. Hətta siz evdə olmasaz belə. Rumba həftəlik proqramlanma funksiyasına malikdir. Rumba xalçaların üzərinə çıxır. Onun dərinliklərinə nüfuz edərək adi toz soranın toplaya bilmədiyi toz və tükləri toplayır. Rumba evinizdə hər gün işlədiyi üçün gözlə görünməyən tozlar ciyərinizə hopmur və sağlamlığınızı qarantiya altına alır. Bronxit və asmadan əziyyət çəkənlər üçün əvəzsizdir. Rumbanın elektrik məsrəfi adi toz soranla müqayisə edilməz qədər azdır. Rumba hündürlükdən düşmür. Divar boyu hərəkət edərək yan fırçalar vasitəsilə küncləri təmizləyir. Rumba avtomatik işə düşür və enerji dolumu üçün bazaya dönür. Tək şəxsiyyət vəsiqəsi ilə, eləcə də World Card-la toz soran robotu evinizdə və ya iş yerinizdə əldə edin. Telefon 012 595 05 25 055 610 0002.
Rüyaları duman alanda, gözüm yollarda dalanda, yadıma seni salanda, gül yanağım solmasın mı ya? Dağlar duman alanda, gözüm yollarda dalanda, yadıma seni salanda, gül yanağım solmasın mı ya? Esen yıllar, esen yıllar, sevgilimden ben akarım. Esen yıllar, esen yıllar, sevgilimden ben akarım. Sulandan arın çiçeğiyle, gözüm yaşla dolmasın mı? Gözüm yaşla dolmasın mı, dolmasın mı ya? Solan damarın çiçekler, gözüm yaşla dolmasın mı? Gözüm yaşla dolmasın mı, dolmasın mı ya? Seçmez oldum, dost düşmanı seçmez oldum, eşkine and içmez oldum, gönlüm harap olmasın mı ya? Bu yerlerden geçmez oldum, dost düşmanı seçmez oldum, eşkine and içmez oldum, gönlüm harap olmasın mı ya? Ne sen yıllar, ne sen yıllar, sevgilimden ben haber. Ne sen yıllar, ne sen yıllar, sevgilimden ben haber. Sulandan arın çiçekler, yaşla dolmasın mı? Gözüm yaşla dolmasın mı? Dolmasın mı ya? Sulandan arın çiçekler, gözüm yaşla dolmasın mı? Gözüm yaşla dolmasın mı? Dolmasın mı ya? Çiçeğine gözüm yaşla dolmasın mı? Gözüm yaşla dolmasın mı? Dolmasın mı? Ey solanda narın çiçeğine gözüm yaşla dolmasın mı? Gözüm yaşla dolmasın mı? Dolmasın. Teşekkürler Samir. Teşekkür ederim Samir müəllim. Sadiq, sənə də təşəkkürümü bildirirəm. Çox gözəl. Deməli, mən bizim çox dəyərli sənətkarımız Zeynəb Xanlarovanı salamlamaq istəyirəm canlı efir vasitəsilə. Onun oxuduğu əsərlər necə sevilir? Necə onu hamı sevir də? Çox bayaq Samir müəllim belə bir şey dedi ki, yəni qulaq asmaq.
Bir dəfə mənə sual verdilər ki, hansı xanım sənətkarımızdır ki, heç bir tələbəsi olmayıb. Mən o saat dedim ki, siz yəqin Zeynəb Xanlarova nəzərdə tutursunuz. O böyük məktəbdir, vacib deyil. O böyük elə bir məktəb qoyub ki, oradan bəhrələnməyənimiz yoxdur. Bəli. Elə biz bacılar daim sevə-sevə Zeynəb xanımın repertuarına, yəni vacibdir ki, mən elə ona qulaq asasa, öyrənmişik və istəmişik ki, Zeynəb xanım kimi olmasa da öz yolumuzla biz də onu oxşadaq, oxuyaq. Bəli. Yəni sevə-sevə onun səsində, onun ifasında. Yəni həmişə demişəm, mənə deyirlər ki, hərdən siz Arif Babayevin tələbələrsiniz. Deyirdim ki, mən düzdür, Nəriman Əliyevdən dərs almışam muğam sənətini. Amma Arif Babayev də bəli, mənim ustadımdır. Bizim ustadımızdır. Əli Baba Məmmədov da, Can Ələkbərov da, hər biri, böyük ustadlar hamısı. Sənətkarlarımızı salamlayırıq. Salamlayırıq. Bir müəllimdə demək, hər halda düzgün olmazdı. Niyə görə? Mənim özüm deyək, kifayət qədər demək, dinlədiyim insanlar olurlar. Hamısı mənim üçün bir müəllimdir. Bəli, bəli. Yəni nəsə qazanırsan, yəni biri deyə bir müddət məndə oxuyur, bir müddət kimdəsə oxuyur. O sadəcə bəhrələnmək üçündür. Yəni lap Moskvada olsaq da, burada olsaq da, mən tələbə kimi bütün müəllimlərin sinifində gəlib otururdum. Görüm nə qazanıram, nə mənim üçün qaranlıq bir yerlər var. Yəni Zeynəb Xanlarova da novator ifaçılardandır. Yəni o dövrdə deyə Şöhrət xanım, Sara xanım, onlar da novator ifaçılar olub, amma Zeynəb xanım da öz yolu olan böyük bir sənətkarlarımızdandır. Elə bir müğənniyə rast gəlmək olmaz ki, Zeynəb xanımın repertuarından bəhrələnməsin. Mən özüm əsən yerləri, bax bu gözəl nəğməni ifa eləmişəm. Aranjman kimə aid idi? Aranjman çox maraqlı, fərqli. Elvin bəy. Təşəkkürlər, çox gözəldir. Mən də adım çəkiləndə orada laf nəzətləyirəm. Mən deməli bu mahnını ifa eləmək istəyəndə əsən yerləri. Amma Rasim, mən sənə bildirmək istəyirəm ki, Samir müəllim oxudu, həvəsləndim, bir də istəyirəm ki, onu aranjmanda biraz əl gəzdirsiniz. Rasim, mən onu təzədən o qədər o mahnı mənim ürəyim. Mən ürəyimlərim doxumuşam həmişə bu mahnı. Çox gözəl mahnıdır. Nədənsə dolanda, nədənsə inci olanda, nədənsə yorulanda. Umanda. Yəni o qədər dolmuşam ki, Gülyanaq var da orada. Ona görə. Musiqisində musiqisi Evin Sabitoğlu, sözlər Nigar Əfi bəyli. Yəni üç dahi insanın bir yerdə əmələ gətirdiyi möhtəşəm bir məhsuldur. Mənim aranjman da çox xoşuma gəldi. İfaya söz ola bilməz. İndi mən kiməm ki, durum Samir müəllimin ifasını, yəni müzakirə eləyim, yəni nəsə ona fikir bildirim. Samir müəllim bizim böyük ustadımızdır, çox gözəl ifalardır, çox gözəl idi. Mən bu mahnını ifa eləməmişdən əvvəl getdim, onda Samir müəllimin tez-tez gedib gəlirdim. Samir müəllimə dedim ki, bəs belə-belə bu Əsən Yerlər mahnısını mən Zeynəb xanımın repertuarına müraciət eləmək istəyirəm. Samir müəllim də öz istiqamətini verdi, yəni dedi ki, çox gözəldir, çox əladır. Bugün bir müəllim kimi biz həmişə tələbələrimizə tövsiyə eləyirik ki, qulaq asın, dindin, tənbəl olmayın, bir səs olmaq hər şey demək deyil. İnsan ömrünün axırına qədər öyrənir. Öyrənməlidir, bəli. Öyrənmə, biz özümüz bəyəm öyrənmirik, həm öyrədirik müəllim kimi, həm də öyrənirik. Mən indi hal-hazırda İncəsənət Universitetinin muğam kafedrasında dərs deyirəm, muğamlarımızdan. Çox yüksək səviyyədə gözəl dərslər keçilir, muğam ifaçılarımız gəlir, günü-gündən artır sayı. Bu ilə bizim qazancımızdır, sağ olsun Teymurçun Əfəndiyev rektorumuz. Çox yüksək səviyyədə, gözəl rektordur, gözəl insandır, hər şəyə aid yaradıb da tələbə üçün. Ümumiyyətlə, bugün, Samir müəllim, ifaçılar üçün, yəni tələbələr üçün də, mənə elə gəlir ki, keçmişə baxanda indi daha asandır. Yəni, misal üçün, qabaq muğam dərsləri olanda, müəllim oxuyurmuş, çıxıb gedirmiş də, indi sənin beynində nə yadında qaldı. İndi müəllim oxuduqca sən onu yaza bilərsən. Biz heç yazmamışıq, olmayıb, kasıb uşaq olmuşuq. Bir diktafonumuz da olmayıbdır ki, Allah müəllimimiz nə oxusa, onu biz qeyd eləyək, yazaq, gedək öyrək. Allaha and olsun, ağız ba ağız oxuya, oxuya və bayaq Samir müəllim nə dedi? Gedib bütün dərslərdə otururduq. Bizdə də belə bir qayda qanun olub. Birinci kursdan dördüncü kursa qədər bütün muğam ifaçıları bir yerdə dərs keçərdi muğam ifasını. O oxuyanda mən o təkrarlayırdım. O oxuyanda ondan öyrənirdim. Vacib deyil idi ki, müəllim oxuyanda. Onları oxutduranda mən yenə qulaq asıb öyrən. Amma indi asandı. İndi asandı Gülyana xanım. Asandı olmağını deməzdim. Çünki o vaxtlar diktafon 10 minə daha maraqlı olurdu. Çünki uşaq məsuliyyətli olub, dəqiq öyrənirdi. Dəqiq mən yazırdım bura. Sonra deyirək ki, yazmışam, bunu evdə öyrənəcəyim.
Evdə döyürəm. Davam edirik Gülyan xanımın gözəl ifası ilə. Söhbətimiz o qədər şirindir ki, aramam olmur. Kazımovun gözəl bir mahnısı ifalə meistrim İsmail Dadaşovun sözlərinə. Buyurun. Otlar yurdu vətənin, sönməz üç məşəli var. Ona sitayiş edir, həmişə inanıblar. Əsirlər yadigarı, elimin keçmişindən hamını edər agah, elimin keçmişindən.
aşk olsun, teşekkürümü bildirirəm. Hər oblu izidir, hər alovlu izidir. Sadiq, bugün çox fəallaşmışsan, süperdir. Çünki Samir müəllimi görmüşəm. Ürəklənmişsən. Çox gözəldir bugün, çox xoşuma gəldi. Təşəkkürümü bildirirəm Gülyana xanım çox və bu arada bir daha təşəkkürlərimizi bildiririk. Tibb üzrə fəlsəfə doktoru Gülnarə Sultan qızının rəhbərliyi etdiyi bu gözəl ömür klinikasına təşəkkürümü bildirirəm. Artıq çəkidən əziyyət çəkən bir çox insanlar var. Yəni istəyirlər ki, biraz artıq çəkidən azad olsunlar. Onların içində mən də varam. Çox əziyyət çəkirəm. Çox neçə gündür Pərizdəyəm, amma Pərizlə Bahəm ömür klinikasında Azərbaycanda bitən müxtəlif dərman otlarından hazırlanmış eliksiri var ki, onu 21 gün qəbul etməklə 8-10 kiloqram çəki atmaq mümkündür. Eliksir maddələr mübadiləsini yaxşılaşdırmağa, orqanizmi sağlamlaşdırmağa kömək edən şəfalı dərman otlarından özdə hər kəsin problemlərinə uyğun olaraq fərdi qaydada hazırlanır. Köklükdən əziyyət çəkən xəstələrin müalicəsi, azonoterapiya, iynə batırma, nöqtəvi masaj və zəli müalicələri də yaxşı effekt verir. Ömür klinikasında heç bir kimyəvi dərmanlardan istifadə etmədən kompleks müalicələrin köməyi ilə tam sağlam olacaqsınız. Buyurub müraciət eləyə bilərsiniz Ömür klinikasına. Sani mağazalarına öz təşəkkürümü bildirirəm. Məişət və texnika avadanlıqların təkcə şəxsiyyət vəsiqəsi ilə ilkin ödənişsiz rayon və şəhər qeydiyyatında olan hər kəsə gözəl sərfəli kredit şərtləri təklif eləyir. Deməli, hərbi qulluqda olanlar, tələbələr, kursatlar da bu gözəl şərtlərdən buyurub yararlana bilərlər. Gülyana xanım soruşdu, bu gözəl mahnı mənim mahnımdır, Rasim Məmmədova. Bəstəsidir, sözləri də davam eləyəcəyik. Samir Cəfərovun gözəl canlı ifası ilə davam eləyirik bizim dəyərli musiqiçilərimizlə. Gözəlim sənsən, gözümün oru, başımın tacı, dərdin əlacı, uca dağ başında. Başında tikan kol eyle, yaralıyam değme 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 değme, gülümün budağı değme değme. Şəfəqdəndir ləkəyi köllərim, zəri qızı güllərim,
Samir müəllimə. Canlı-canlı başqa aləmdir də, eşq olsun sizə. Amma Samir, Sadiq Məmmədov bu Zəfərə mahnısını bilir deyə. Sadəcə olaraq vaxtımız azdır, mən burada da işarə elədim ki, Sadiq oxuma, 5 dəqiqə söhbət eləyək, daha sonra isə gözəl bir duetimiz var. Samir müəllim, siz səhnəmizin Koroğlusunuz. Mən istəyirəm ki, bilmək istəyirəm, bu operaya gələn varmı? Mən özüm gedirəm sözün açığı, Leyli Məcununa gedirəm, mənim dəyərli ustadım Mənsum İbrahimova salamlayıram. Çox gedirəm tez-tez. Salamlayırıq, bəli. Yəni, Koroğlu operası Azərbaycanda Leyli Məcnun qədər də kassavı, yəni belə deyək də, tamaşadır. Yəni, Koroğlu Üzeyir bəyin ən möhtəşəm əsərlərindən biridir, birincisidir. Yəni, bunu gələnlər də çoxdur. Həmişə hər hansı bir tədbirlərdə, yollarda, yəni, soruşurlar, Koroğlu nə vaxt olacaq? Yəni, Koroğlu bu da bu günümüzün aktual əsəridir, qəhrəmanlıq əsəridir. Bu gün şu, yəni, vəziyyətimizə görə müharibə şəraitində deyək, indi inşallah sülh yolundan həll olunar. Olmasa, cənab prezident dediyi üçün başqa yollarda var. Yəni, ona görə Koroğlu həmişə aktualdır, musiqisi ilə. Sadəcə onun girişi, uverturası, yəni səslənəndə, hər gün səslənsə, inanınız, hamı qulaq asacaq. Hamı qulaq asacaq və düşünürəm ki, gələcəkdə bu tez-tez olsun. İnşallah, yaxşı olacaq. İnşallah, yəni gələn var. Sevən var, izləyən var. Buyurun, Gülyana xanım. Mən Koroğlu verturasına misal çəkmək istədim. Sırağa gün bir məclisdə idi. Bəy gəlin əvvəlcədən mənə etirazını bildirdi ki, biz nikahımız kəsiləndə bizə o xarici musiqini verməsin. Bizə Koroğlu verturası səslənsin. O qədər mənə ləzzət elədi ki, bax, sırağa gün olan toyu, yəqin baxırlar, izləyirlərsə, həqiqətən də o qədər gözəl alındı o nikah mərasimi. Yəni, Koroğlu verturasının möhtəşəmliyi, o daha Hüzeyir bəyimizin gözəl əsəri o məclisə başlanğışda elə bir rövnət gətirdi ki. Bəli. Əlbəttə ki, lazımdır. İndi o ki, qaldı Koroğlu operamıza, niyə də gələn olmasın? Bizim operalarımızın BMT-i bərabəri var, ya ifaçılarımızın belə Koroğlularımız. Samir müəllim, sizdən əvvəl... Vaxtı möhtəşəmliyi onunla ibarətdir ki, onun sözləri də çox gözəl sözlərdir. Yəni, Allah rəhmət eləsin, Məhəmməd Said Ordubadi onun librettasını yazıbdır. Yəni, iki böyük insanın yaratdığı bir əsərdir. Yəni, həm sözlər baxımından, musiqi baxımından, yəni, Koroğlu operasının əvəzi yox. Sizdən əvvəl kimləri... Məndən əvvəl böyük bülbülümüz, yəni, ilk dəfə, 40 yaşında olanda, 37-ci ildə ilk tamaşası olmuşdu. Sonra onun möhtəşəm ifaçısı olub Lütfər İmanov. Yəni, ondan da sonra
İndi mən sayılıram. Məndən sonra kim nəsə olacaq yenə inşallah. Siz özünüzü ümumiyyətlə bu Təkəköroğlu'nu ifa eləmişsiniz. Yox, Köroğlu deyil. Bir neçə İtalyan operalarda oxuyuram. Traviata, Rigoletto, Kənd Namusu operaları. İndi Toskanı hazırlayırıq. Yəni Il Tabarro operasıdır yeni. Ürəyinizdə yəni, bizdə qalan bir rol varmı? Ki bunu İnanırsınız, mən bu operalar o qədər çoxdur ki, yəni bunu 3-4 ömür lazımdır bunları eləməyə. İndi bizim rəhbərliyimiz, yəni teatrımızın direktoru çalışır ki, operalar, yeni operalar qoyulsun. Dəvət olunan rejissorlar, dirijorlar var. Hı-hı. Sağ olsun, yəni əməyə çox böyükdür. Təşəkkürümü bildirirəm. Mən Respublikamızın xalq artisti, mənə bu səhnəyə gələndə, bu səhnəyə, professional səhnəyə gələndə, yəni əlimdən tutub qaldıran, nəyisə öyrədən, harasa aparan, hansısa bir qapını döyən ki, bu xanıma yol açmaq lazımdır, kömək eləmək lazımdır. Dəstək verənlərdən biri də Samir Cəfərov olub. Mən bunu həmişə, harada qonaq olmuşamsa, mən öz ustadlarımın həmişə adını çəkmişəm, təşəkkürümü bildirmişəm. Çünki bu mənim borcumdur. Təşəkkürümü bildirəm Samir müəllim. Gülyana xanım, mən sizi çox istəyirəm. Gülyas xanımı da çox istəyirəm. Amma keçən dəfə Gülyas xanım bizdə qonaq olanda siz rayona gedirsiniz, onu izləmədiniz. Mən bilmirəm, bugün Gülyas xanım sizi izlədi, yoxsa izləmədi. Yəqin ki, izləyər. Onu da salamlayırıq. Sabahlarınız xeyirli, uğurlu, açılsın. Əziz tamaşaçılarımız, mən bugün də hər həftənin bazar günü olduğu kimi sizlərin görüşünə çox gözəl sənətkarları gətirdim. Gələn həftənin bazar günü də inşallah səhər çağında bizi izləyin. Mənimlə Sadiq Məmmədov rəhbərlik etdiyi bu gözəl dəyərli musiqiçilərlə bahəm çox gözəl qonaqlarımız olacaq. Sonda isə Samir Cəfərov və Gülyana xanımdan gözəl bir canlı duet səslənəcək sizlər üçün. Bəli. Ekspromt olacaq. Öyrənib bürfən doldum, görənə rişən doldum. Öyrənib bürfən doldum, görənə rişən doldum. Hər bir dərdə mən doldum, səni gördüm mən doldum. Hər bir dərdə mən doldum, səni gördüm mən doldum. Elə mən doldum. Elə bən doldum, elə bən doldum dilbər, dura bilməm yar sənsiz. Elə bən doldum, elə bən doldum, elə bən doldum dilbər, dura bilməm yar sənsiz. Heç kəsi mən görməzdim, sirrimi söyləməzdim. Heç kəsi mən görməzdim, sirrimi söyləməzdim. Kömək etdi üçün olbəl, gəldi çatdı axır bal. Kömək etdi üçün olbəl, gəldi çatdı axır bal. Özümü bildim xoşbəl, səni gördüm bən doldum. Özümü bildim xoşbəl, səni gördüm bən doldum. Elə bən doldum, elə bən doldum. Bilmem yar sensiz.